إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار Möhtərəm müsəlmanlar, ən birinci öz nəfsimi və sonra sizi Allahdan qorxmağa çağırıram. Necə Allah Teala öz kitabında, Uza kitabında bizə bunu nəsihət eləyib. Uza Allah Qur'an-ı Kerimdə buyurur ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ وَاِيَّاكُمْ وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ Biz sizə və sizdən öncə kitab indirdiklərimizi Allahdan qorxmağa nəsihət elədik. Həqiqətən də insan bu əzəmətli, bu uca nəsihəti düşünsə, onun üçün dünya və axirəti üçün bəsdir. Onun üçün iki diyarda saadəti cəm eləmək üçün bəsdir. Çünki Allah Taaladan qorxmaq, necə İbnül Qayyim Rahimallah buyurur ki, dünyada saadət və axirətdə xoşbəxtçilikdir. Və bundan uzaq düşmək insanın dünya və axirətini zay eləməsidir. Ona görə Allah Taala buyurur ki, biz sizə, yəni ey Muhammed sənin ümməti və səndən qabaq ümmətlərə, kitab verdiyim peyğəmbərlərə nəsihət elədim ki, Allahdan qorxsunlar. Və Allah Taala kifayətdir ki, bu nəsihəti Quran-ı Kərimdə 200 dəfə təkrar eləyib. Bəs idi bir dəfə deməyə Allahın ki, bəsdirin Allahdan qorxun. Lakin Allah Taala təkrar eləməyi bu məsələnin nə qədər ciddi olmasına, nə qədər mühüm olmasına işarədir. Ona görə müsəlman həm sözündə, həm əməlində, həm baxışında, həm yerişində Hər bir şeyində Allahdan qorxmalıdır. Və çünki Allahdan qorxmaq insana dünya və axirət xeyrin gətirir. Lakin bu qayəyə çatmaq və bu qayəni tətbiq eləmək insanın təvhidi təhqiq eləməsindəndir. Və Muhammed sallallahu aleyhi və səlləmə tabi olmasındandır. Və bu gündə təvhidə toxunacağıq. O təvhid ki, bütün peyğəmbərlər onun üçün gəlmişdi. O təvhid ki, Muhammed sallallahu aleyhi və səlləm ona görə qovuldu. O təvhid ki, Nuhun qövmü onu yalancısaydı. O təvhid ki, Musa aleyhissalam qovuldu. O təvhid ki, İbrahimi atdılar o da. O təvhid ki, kim onunla gəlirsə, kim ona çağırırsa, kim ona dəvət edirsə, mütləq onun düşmənləri olur. O təvhid ki, Allah Taala yer üzərində insanların islahı üçün, insanların azğınlığını düzəltmək üçün o təvhidi göndərmişdi insanlar üçün. Peyğəmbərlər nə üçün gəlirdi? Çünki qövümlər zəlalətdə idi. Peyğəmbərlər nə üçün gəlirdi? Çünki qövümlər azmışdı. Peyğəmbərlər nə üçün gəlmişdi? Çünki çirkinlik və fuhuş və Allahdan qeyri məbudlar çoxalmışdı. İbadət olunan yerlər çoxalmışdı. Allah Taala cəmiyyətin islahını, insanların islahını, peyğəmbərləri göndərib onlara təvhidi yükləməklə, təvhidi təklif eləməklə, təvhidi göndərməklə göndərdi. Ona görə insanlar islah ola bilməz, hətta təvhid islah olmayınca, hətta onların təvhidi düzəlməyincə. Nədir təvhid? Təvhid Allah Taala'ya heç bir şeyi şərik qoşmayasan, istər uluhiyyətində, istər ibadətlərdə, istər rububiyyətində, istər onun Rəbb olmasında yaradan, xaliq, ruzu verən, hər işi idarə eləyən, işləri Allah idarə eləyir. Bəzi insanlara görə kimlərsə idarə eləyir, lakin işləri idarə eləyən Allah Taaladır. Və bir insanın deməyi ki, filan kəsdə hər şeyi bilirlər. Hər şeyi onlar idarə eləyirlər. Bu Allah Taala'ya şərik qoşur. Bilərəkdən və bilməyərəkdən hər şeyi Allah Taala idarə eləyir. Hər şeyi Allah Taala görür və hər şeydən Allah Taala xəbərdardır. Xain gözləri də qəlblərin gizlətdiyini də Allah Taala bilir. İnsan bundan qəflətdə qala bilər, məxluq bunu bilməyə bilər, amma Allah Taala bilir. Ona görə qız
anası ilə süd düzəldən balaca qız Ömər ibn Xattab radiyallahu anh xilafəti dövründə anası ona deyir ki, gəl südün içinə biraz su qataq. Qız deyir ki, ana, xəlifə qoymur axı. Xəlifə haram eləyib bunu. Və ana deyir ki, eybi yoxdur, Ömər bizi görmür. Və balaca uşaq deyir ki, Ömərin Rəbbi görür. Ömər görməsə də Ömərin Rəbbi görür. Balaca olsa da tevhidi başa düşmüşdü. Və lakin indi nə qədər böyük insanlar var, onlar tevhidi başa düşməyiblər. Və tevhiddə naqisliyləri var. Ona görə ibadətdə və ibadətin bütün növlərini Allaha sərf eləmək, niyyəti, istəyi və əməlləri Allaha yönətmək tevhiddir. Və bu elə zənn eləmə ki, balaca bir şeydir. Bəzi insanlar tevhidi, bəzi insanlar tək Allahlığı daşlardan çəkinməklə, ibadət olunan məbudları tərk eləməklə elə zənn eləyir ki, o tevhidi özündə təhqiq eləyib. O tevhidi yaşayır və tevhidi düzdür. Lakin anlamır ki, insan niyyətində, istəyində, addımında şərik qoşa bilər. Qəlbində, etdiyi əməlində kiminsə nəsibin qoyar, kiminsə payın qoyar. Hansı ki, ibadət odur ki, orada Allahdan başqa heç kimin nəsibi olmamalıdır. Orada heç kimin payı olmamalıdır, xalis olmalıdır. İnnəmə yətəqəbbəlullahu minəl muttəqin. Allah ancaq sırf onun üçün edənlərdən qəbul edir. Kim ki, ondan qorxur. Yəni, ora nəysə daxil olsa, nəysə ora qarışsa, nəysə ora bulansa, Allah təala qəbul eləməyəcək. Və qadimnə ilə mə amilu min əməlin fəcəəlləhum həbəə mənthura. Biz onun, onların etdiklərini qiyamət günü gətirəcəyik və sonra toz dənəciyinə çevirəcəyik. Nə üçün? Çünki tevhid yox idi. Allah təala ilə yanaşı da qəsdi var idi. Sadəcə olaraq niyyətində qarışdırmışdı. Ola bilər əməli tevhid idi. Əməlində tevhid göstərirdi. Lakin elədiyi zaman qəlbinə gəlmişdi ki, qoy insanlar da desin ki, bu yaxşıdır. Harda sonra da niyyətlənmişdi. Və Allah təala qəbul eləməyəcək. Və buna dəlil olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin bizə xəbər verdiyi üç kişi haqqındadır. Necə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, cəhənnəmə girən üç kişi onlardan biri Allah yolunda vuruşan kimi özün göstərən, biri Allah yolunda elm yayan kimi özün göstərən, o birisi isə Allah yolunda xərcləyən kimi özün göstərəndir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bunlar cəhənnəmi ilk yandıracaqlar. Və soruşdular ki, ya Rasulallah necə olacaq? Peyğəmbər sallallahu aleyhi və səlləm qiyamət günü baş verəcək hadisəni bizə qabaqcadan xəbər verdi. Və buyuracaq ki, Allah Teala o döyüşəni gətirəcək və deyəcək, sən nə üçün döyüşdün? Deyəcək, ey Rəbbim, mən döyüşdüm ki, sənin kəlmən ucu olsun. Hər kəs sənin kəlməvi danışsın, sənin kəlməni yer üzərində hökm eləsin. Deyəcək, sən yalan kədəb də, sən yalan danışdın. Sən döyüşdün ki, desinlər ki, döyüşkəndir, desinlər ki, qəhrəmandır. Deyir, artıq dedilər. Yəni, sən onu qazanmaq istəmişdin, sən onu istəmişdin. Sən mənim razılığımı istəməmişdin əməlinə. Və dedilər və əmr eləyəcək mələklərə ki, onu üzü üstündə cəhənnəmə atın. Baxmayaraq ki, əməli əzəmətdə əməli idi. Hər insan canını verə bilməz. Hər insan can şirindir, hər insan canını qoya bilməz. Lakin o, onu eləmişdi. Lakin məqsədi səhv idi. Qəsdinə qarışmışdı. Niyyətinə nəsə gəlmişdi. Və ona görə də Allah təala ondan qəbul eləməyəcək. Ona görə Allah təala buyurur ki, "Əllədinə yəcəlunə məəllahi iləhən əxər, fəsəvfə yələmun." Onlar ki, Allahla yanaşı ibadət edirlər, onlar görəcəklər. Onlara nə edəcəm, onlara mənim vədim nədir, onlar görəcəklər. Ona görə Allah təalaya heç nə şərik qoşma. Niyyətində, əməlində eləyirsənsə Allah üçün elə, eləmirsən tərk elə. Vallahi o əməli Allahdan qeyrisi üçün eləməyin, sənin üçün o əməli tərk eləməyindən daha şiddətlidir. Tərk elə əməli, eləmə Allah üçün eləmirsənsə, o sənin üçün heç nə, boş bir şey yazılacaq, lakin Allahdan qeyrisini eləsən. Artıq Allah təala buyurur ki, "İnnehu men yüşrik billah, kim Allah'a şərik qoysa, faqat harramallahu aleyhil cənnə." Allah ona cənnəti haram eləyib. "Və məvahun nar, onun sığınacağı oddur. Və məli zalimin min ansar, zalimlərin köməkçisi yoxdur." Yəni şirk eləyən zalımdır. Yaradanı ola ola, ona ruzi verən ola ola, onu böyüdən, başa çatdıran ola ola, o gedir başqalarına Allahın layiq olduğu ibadəti sərf eləyir. Və sonra Allah təala Peyğəmbər sallallahu aleyhi ve sellem'in xəbər verdiyi hədisdə gətirəcək alimi deyəcək, nə üçün örgətdin cəmaat? Sənin qəsdin nə idi? Deyəcək ki, ya Rabbi, mən sənin Quranını örxudum və Quranı əzbərlədim və örgətdim ki, insanlar sənin dinini bilsinlər. Deyəcək, yalan danışsın. Sən yalancısan. Sən örgəndin ki, oxudun ki, danışdın ki, desinlər alimdir. Desinlər elmi var. Desinlər nə yaxşı danışır. Artıq dedilər. Artıq onu sənə dedilər və səni təriflədilər. Onu üzü üstündə cəhənnəmə atın.
Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah yolunda malın xəcləyəni, xəcləyən kimi görsənəni gətirəcəklər Allah Teala'nın qabağına və deyəcək ki, Allah Teala nə üçün elədim? Baxma ki, Allah Teala bilirdi o nə üçün eləyib. Və bilirdi ki, o niyə onu eləyib, qəsdi nə idi, lakin soruşacaq, soruşacaq. Deyəcək, ya Rabbi, orada da yalan danışacaq Allaha. Deyəcək, ya Rabbi, ya Rabbi, mən istəyirdim ki, sənin yolunda xərcliyim, imkansızlar, imkanlı olsun, olmayanlar yesin, tapmayanlar tapsın. Deyəcək, sən yalan danışırsan. Sən onu eləmişdin ki, sən onu, o əməlləri eləyirdin ki, insanlar desin, nə əlaçıqdır və dedilər. Və bunu dedilər. Və sonra Allah Teala əmr eləyəcək ki, onu üzü üstündə atın cəhənnəmə. Ona görə insan həris olmalıdır. Həris olmalıdır təvhidi təhqiq eləməyə hər əməlində. Əmir-ül müminin xəlifə Ömər ibn Abdüləziz radiyallahu anhu rahimahullah Ömər ibn Xattabın nəvələrindən idi. Xəlifə idi və əlinin altında nə qədər valilər var idi. Nə qədər insanlar Ömər ibn Xattabın əlinin Ömər ibn Xattabın nəvəsi Abdüləziz Ömər ibn Abdüləzizin əlinin altında idilər və xəlifə idi və dövlətlərə hökm eləyirdi və dövlət başçılarına əmr eləyirdi, məktublar yazırdı. Və bir gün onun qapısında duranlardan biri deyir ki, gördüm ki, Ömər ibn Abdüləziz yazır. Haranınsa vəlisinə, Şamın mı vəlisinə, Basranın mı, Misirin mi vəlisinə məktub yazır. Nəsə əmr eləyəcək ona. Və deyir yazır. Və yazan zaman gördüm ki, qələmi və ya çerneri yarıda saxladı və o vərəqi cırdı atdı. Və bu deyir bir neçə dəfə təkrar oldu. Və sonra təəccüblə soruşdum ki, ey möminlərin əmiri, sən nə üçün yazıb sonra cırıb atırsan? Sən nə üçün yazırsan sonra cırıb atırsan? Deyir, hər dəfə yazanda şeytan gəlib mənə deyir ki, sən nə qədər əzəmətli adamsan? Sən necə uca bir adamsan ki, vəlilərə, əmirlərə, başçılara əmr eləyirsən? Və deyir, niyyətim qarışırdı. Öz nəfsim qarxıdı, ortaya girirdi. Və deyir, onda cırırdım, atırdım. Deyir, hətta deyir, niyyətimi düzəldib yazacağam. Yazacağam ki, yəni, mən nəsiyyət üçün yazıram bunu sizə. Bunu belə eləyin, bunu belə eləyin. Amma insanlar üzərində qahır, uluv istəmək və o əməllərlə insanlar üzərində hökmranlıq istəmək, hansı ki, o Allah Taalanın sifətlərindəndir. İnsan özü də bilmədən Allah Taalaya şərik qoşa bilər. Ona görə təvhid əzəmətli bir şeydir. Təvhid əzəmətlidir. Və sahabələrin həyatına baxsaq, biz görərik ki, onlar həqiqətən də o təvhidi haqqı ilə təhqiq eləmişdilər. Peyğəmbər sallallahu aleyhi və səlləmin mədrəsəsindən çıxan sahabələr Abu Bakır, Ömər, Osman, Ali onlar Allahdan başqa heç bir şeyə şərik qoşmazdılar. Allahdan başqa heç bir şeyi ilah tutmazdılar. Onlar Allahdan başqasından heç birindən kömək istəməzdilər. Hətta bəzi sahabələr dəvələrinin çubuqları yerə düşəndə heç kimdən istəməzdilər, düşərdilər, özləri götürərdilər. Heç kimdən kömək istəməzdilər. Amma icazələdir deyəsən ki, o çubuğu mənə ver. Lakin onlar təvhidi tam təhqiq eləmək istəyirlər. Allahdan başqa heç kim nəsini istəmirik. Və onlardan bəziləri qarınlarına daş bağlayıb aclıqdan çıxardılar çölə. Ömər ibn Xattab radiyallahu anhu buyurur ki, mən bir gün ac idim və ac olanda qarnıma daş bağladım ki, aclığı hiss eləməyəm və dedim ki, əlhəmdülillə, yəqin ki, yer üzərində məndən başqa ac yoxdur. Mən yaxşı əlamətlər var məndə və deyir, yolla gedəndə gördüm, Abu Bakırın qarnında məndən də yeki daş var. Abu Bakır məndən də acdı. Və sonra Abu Bakır dedim ki, sən nə olub, niyə çıxmısan çölə? O da mənə dedi, sən niyə çıxmısan çölə? Dedi ki, bəs acıq ikimizdə. Və onlar gəzirdilər Mədinənin küçələrində və sonra görürlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gəlir, onun qarnındakı daş daha ağırdır. Onlar heç kimdən istəmirdilər. Subhanallah, və bunu təhqiq eləmişdilər sahabilər. Ona görə onlar Allah Taalanın seçdiyi ən əzəmətli insanlarıydılar. Onlar təvhidi əzəmətli yaşamışdılar. Onlar təvhidlə heç bir güc olmadan, heç bir qüvvə sərf eləmədən nə qədər yerləri fəth elədilər iman gücü ilə. Lakin bəzi insanlar bir yerin fəthini, bir yerin düzəlməsini, bir işin alınmasını bağlayır qüvvəyə və bu da Allaha şərik qoşur. Əslində o işin düzəlməsi, o yerin alınması onlar təvhidə bağlıdır. Çünki Allah Taala Bədir döyüşündə bizə buna nümunə verib. Bədir döyüşündə Bədir əhli Allah Rasulu sallallahu aleyhi və səlləm döyüş üçün çıxmaya-çıxmaya 300 nəfərlə 1000 nəfər döyüş üçün gələnə qalib gəldi. 1000 nəfər döyüş üçün gələnə qalib gəldi. Onlar döyüş üçün gəlmişdilər. Amma Allah Rasulu döyüş üçün gəlməmişdi. Nə qalib gəldi? İman qalib gəldi. Çünki Abdullah ibn Zübeyr radiyallahu anhu deyir ki, 6 nəfərlə döyüşürdüm.
6 nəfərlə döyüşürdüm və deyir döyüşən zaman ikisini mən öldürürdüm, dördün gəlib öldürüb gedirdilər. Və deyir vallahi mən o öldürənləri nə ondan qabaq görmüşdüm, nə ondan sonra görmədim o adamları. Və sahabələr soruşdular, biri Abdullah ibn Zübeyrin yanındaydı, dedi ey Abdullah sən 6 ilə necə döyüşürsən? Dedi vallahi ikisi ilə döyüşdüm. O birisini gəldilər, öldürdülər. Nə ilə? İmanla. Onlar imanı təhqiq elədiyinə görə, onlar Allah Taaladan kömək istədiyinə görə Allah Taala onlara kömək göndərdi. Mələkləri göndərdi. Və sahabi və Bədirdə döyüşü üçün enən mələklər Bədir üçün xassıdır. Bədir üçün xass olaraq Allah Taala o mələkləri göndərmişdi. Nə üçün? Allah Taala onların qaşına mı, qaşın mı xoşlamışdı, gözün mü xoşlamışdı, sahabilərin nəyin xoşlamışdı? Tək ona ibadət etdiyinə görə. Tək ondan istədiyinə görə, tək ona təvəkkül etdiyinə görə. Ona görə insan əgər tövhidi təhqiq eləyirsə heç vaxt ac qalmaz. Tövhid əhli isə heç vaxt möhtac olmaz. Allahdan tək istəyirsə heç vaxt Allah Taala onu başı başına buraxmaz. Əfə hasibtum ennəma xalaqnakum əbəthə. Biz sizi boşu boşuna yaratdıq elə isə bilirsiniz. Yəni Allah Taala bizi yaratdı, başı başına buraxdı. Yox. Biz ruzi bilməyə bilməyə Allah bizi ruziləndirirdi anamızın bətnində. Heç bir güc sərf eləmədən, heç bir qüvvə sərf eləmədən və oradan çıxandan sonra da ağlımız kəsməyəndə Allah Taala bizi ruziləndirirdi. Oradan böyüyəndə hətta bizim gücümüz özümüz işləməyə yetənə qədər olan vaxta qədər Allah Taala bizi bilmədiyimiz yerdən yedizdirib. Heç bir yerdən, güdmədiyimiz yerdən, gözləmədiyimiz yerdən yedizdirib. Və nə zənn eləyirsən o Rəbb barədə? O Rəbb ki, nəinki səni, hətta okyanda olan balıqları belə yedizdirir. O Rəbb ki, hüceyrələri, həşəratları onları yedizdirir, qidalandırır və onlar bir-birləri ilə qidalanırlar. Ona görə Allah Taalaya tövhidlə ibadət edən heç vaxtı sıxılmaz. Şeyxülislam İbn Teymiyyə Rahim Allah haqqında İbnül Qeyyim Mədəric Əs-Səlikin kitabında gözəl bir fayda deyir. Deyir, Şeyxülislam İbn Teymiyyə tövhidi təhqiq eləyən kişilərdən idi. Və Rahim Allah deyir ki, bir gün gəldi mənim yanıma İbn Teymiyyə. Baxma ki, İbn Teymiyyə o qədər insanlara rəddiyə eləmişdi. O qədər insanların zəlalətindən danışmışdı, güclü qəlb sahibidir. Hər insanın işi deyil ki, hər batil görəndə desin ki, eləmə. Hər batilə rədd versin, ola bilər o batil əhli güclüdür. Onun üçün zərər ola bilər, onu tuta bilərlər. Lakin Şeyxülislam ondan qorxmurdu. Və deyirdi, cənnət mənim sinəmdədir. Heç kim mənə heç nə edə bilməz. Tutsalar, Rəbbimlə qalacam. Öldürsələr, şəhidəm. Mənə əgər göndərsələr harasa sürgün, orada dəvətə gedəcəm. Və Şeyxülislam rahimehullah deyir, bir gün gəldi mənim yanıma, İbn Qeyyim rivayət edir ondan. Gəldi mənim yanıma və dedi ki, nə isə sıxılıram. Nə isə qəlbimdə sıxıntı var. Ürəyimdə sıxıntı var. Aç Qurani Kərimi. Oradan mənə sükunət ayələrini oxu. Oradan mənə sükunət ayələrini oxu və İbn Teymiyyə rahimehullah o mənziləyə çatmağına baxmayaraq onun da qəlbi sıxılırdı. O zaman qəlbin sıxılsa dönəcəyin yer Qurani Kərim olsun. Allah olsun, kitabı olsun. Və Şeyx Deyiş Rahim Allah açdıq və Fətih surəsini oxuduq. Huvəlləzi ənzələ səkinətə fi qulubil müminin liyəzdədu imanən mə'a imanihim. Və deyir, bu ayəni oxuduq. O Allah ki, möminlərin qəlbinə sükunət nazil elədi. Onların imanları ilə yanaşı imanları artsın. İmanların üzərinə imanları artsın. İbn-i Teymiyyə Rahim Allah dedi ki mənə, İbn-i Qeyyim deyir. Deyir, mən sənə dur deyənə qədər durma. Mən sənə dur deyəndə durarsın. Oxu bu ayələri. Və deyir, oxudum və sonra Şeyxülislam mədi ki, dur, artıq düzəldim. Və şəfanı Quranda görürdü Şeyx Rahimehullah. Və sonra Şeyx Rahimehullah ona gözəl bir söz öyrədir. Deyir, əgər insan sıxıntıya düşərsə, çətinliyə düşərsə, sıxılar. Əgər sıxıntıda, çaşqınlıqda qalarsa, məxluqa qaçar. Məxluqa qaçar, sıxıntısında çaşqınlığa düşərsə, məxluqa qaçar. Əgər sıxıntısında mütməyin olarsa, rahat olarsa, bu Allahdandır, bunun ilacı da Allahdandır deyə diyanarsa Allaha dönər. Və İbn Teymiyyə özü onlardan idi. Və sonra İbn Qeyyim rahimehullah buyurur ki, qəlbimə sıxıntı gələndən sonra Şeyxülislamın ölümündən sonra mən də götürərdim bu ayələri oxuyardım. Və hətta sükunət gəlinə qədər. Ona görə tövhid nə qədər əzəmətlidir Allahın kitabı. Ona görə Allah təala buyurur ki, biz bu kitabda şəfa nazil etdik. Qəlbdə olanlara, sinədə olanlara şəfa nazil etdik. Quran Fatihəsindən nəsinə qədər şəfadır. Və Allah Taalanın kəlamıdır və Allahın kəlamı Allahdandır. Və həmçinin şək yox ki, insan tövhidi təhqiq eləmək üçün, düzgün tövhid əhli olmaq üçün mütləq Muhammed sallallahu aleyhi və səlləmin yolu ilə getməlidir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bizə öyrətdi tövhidi. O bizə bəyan elədi tövhidi. O yaşadı tövhidi. Və Allah Taala da ona, ondan qabaqki peyğəmbərlərin yolunu öyrətdi. Dedi ki, sən onların hidayəti üzərində ol. Onların yolu üzərində ol.
İbrahim'i yada sal, Musa'nı yada sal, İsa'nı yada sal, onu yada sal, bunu yada sal peyğəmbərlərdən. Nə üçün? Rahat ol. Sənin başına gələnlər onların da başına gəlib. Ona görə Ayşe, Xadice radiyallahu anhənin əmisi Varaka İbn-i Nufəl Peyğəmbər sallallahu aleyhi ve sellem onun yanına gələndə, hansı ki vəhiy təzə gəlmişdi. Gəldi Peyğəmbər sallallahu aleyhi ve sellem onun yanına, dedi ki, ey əmoğlu, başıma gələnləri mənə danış. Çünki görür ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sıxıntı içindədir. Deyir, mən mağaradaydım, Hira mağarasında. Belə bir şey gəldi mənə, sıxdı məni, dedi, oxu, dedim, oxuya bilmirəm. Bıraxdı, sıxdı, dedi, oxu, dedim, oxuya bilmirəm. Sonra yenə sıxdı, sonra yenə bıraxdı, dedi, oxu, dedim, oxuya bilmirəm. Və sonra mənə, iqra bismi rabbikəllədi xalaq, səni yaradan Rəbbin adı ilə oxu, deyərək vəhiy elədi Allah tərəfindən. Və sonra Varaka ona dedi ki, sən elə bir şeylə gəlmisən ki, sən elə bir şey gətirmisən ki, sənin gətirdiyin namusun, yəni Cibrilin İsa'ya və Musa'ya gətirdiyidir. Vallahi, kaş ki mən cavan olardım, qövmün səni qovanda sənə kömək eləyərdim. Və bu dəlildir ki, o iman elədi orada. İman elədi Peyğəmbər səsəm gətirdiyinə. Dedi, kaş ki mən sənin köməyində dura bilərdim, cavan olardım, lakin 90-a yaxın yaşı var idi. Kitabdan elmi vardı ki, Tovratdan və İncildən. Və ondan bir neçə müddət sonra radiyallahu anh dünyasını dəyişir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem təəccüblə ondan soruşur ki, qövmün mənə çıxardacaq. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem peyğəmbərlik verilən vaxtdan Mədinəyə hicrət eləyənə qədər onun yanındakı əmanətləri paylayırdı. Nə qədər yanına əmanət qoymuşdular. Hətta hicrət eləyəndə Mədinəyə Əli radiyallahu anhu gətirmədi özü ilə. Dedi, qal və əmanətləri payla. Necə İbn-i Kəsir rahimehullah Peyğəmbər sallallahu aleyhi ve sellem sirasında bunu zikr eləyir. Əli radiyallahu anhu qoyur ki, əmanətləri payla, özüm paylaya bilmədim. Bu qədər əmin insanı, bu qədər doğru danışan insanı kəzzab saydılar, yalancı saydılar. Nə üçün? Və kəzəlikə cəalnə li kulli nəbiyyin əduvvən minə şeyatin. Və beləliklə biz hər bir peyğəmbərlər şeytanlardan düşmanlar elədik. Əgər onların dediyini də deyəcəksə, sənin şeytanlardan düşmanın olacaq. Ona görə Peyğəmbər s.ə.v. yola tabi olmaq əzəmətli bir şeydir. Və bütün məzhəb alimləri, bütün alimlər, onlar ki, Rasul s.ə.v. iqtidə eləməyi, tabiçiliyi qəst ediblər, onlar belə deyiblər. Əgər Allah Rasulunun kəlamı və bizim kəlamımızı görsəniz və bizim kəlamımız Allah Rasulunun kəlamına zidd olsa, onu bəzilər deyib yandırın, bəzilər deyib atın, bəzilər deyib vurin divara. Çünki Allah Rasulü s.ə.v. kəlamı yanında bəşər kəlamı olmaz. İzə sahəl hədisi fəhüvə məzhəbi. Əgər səhih hədis gəldisə mənim məzhəbim odur. Və elə insanlar var, Peyğəmbər s.ə.v. tabiçilikdən danışırlar, lakin məzhəbindən qırağa çıxmır. Sən onun qabağına hədis qoyursan, deyirsən Peyğəmbər s.ə.v. sənə elə deyib eləməyib. Eləmə belə. Deyir, mənim alimim belə dedi, mənim şeyxim belə dedi, mənim məzhəbim belə dedi. Haradadır Peyğəmbər s.ə.v. tabiçilik? İbn Abbas radiyallahu anhu tabiindən oturur və bəzi sahabələr də o məclisdə olur. İbn Abbas radiyallahu anhu deyir ki, bu məsələdə Allah Rasulu belə deyib və Peyğəmbər s.ə.v. sözünü deyir, hədisini deyir və yerdən bəzi insanlar deyir ki, Abu Bakr Ömər belə deyir. İbn Abbas deyir ki, xeyr, Abu Bakr Ömər deyə bilər, amma Allah Rasulu belə deyir. Deyirlər, Abu Bakr və Ömər belə deyir. Deyir, vallahi qorxuram başıma daş düşə, başıma daş yağa, mən sənə deyirəm Allah Rasulu belə deyir. Sən deyirsən Abu Bakr Ömər belə deyir. Nə deyirsən Abu Bakr Ömərdən aşağılara? Nə deyirsən alimlərə, Abu Bakr Ömər, təfsir Abu Bakrın özü ümmətin ən tərəzidə ağır gələn əməllərə sahib olan bir insana, dəyərlərim, ümmətimin imanlı tərəzinin bir gözünə Abu Bakrı, bir gözünə Abu Bakr ağır gələr, lakin Allah Rasulun kəlamının yanında Abu Bakrın kəlamı heç nədir? Ömərin də kəlamı heç nədir? Din Allah Rasulundadır. O zaman sən bax dinini Allah Rasulundan götür. Peyğəmbər s.ə.v. necə əməl eləyib, o cür elə. Lab sənin məzhəbin Peyğəmbər s.ə.v.in yoluna zidd olsa belə. Sənin tayfan, sənin cəmiyyətin, sənin qardaşın, sənin dostun, sənin nəyin Allah Rasuluna zidd deyirsə, o sənə zidd deyil, o dinə ziddir. O zaman dini götür. Və din sənin üçün əziz olsun. Və Peyğəmbər s.ə.v. Peyğəmbər s.ə.v. hədisində buyurur ki, Kullu ümməti yədxulun əl-cənnə. Bütün ümmətim cənnətə girəcək. İllə mən yəbə. Ancaq əbədən başqa. Qilə mən yəbə ya Rasulallah. İllə mən əbə. Qilə mən yəbə ya Rasulallah. Kimdir əbə? Kimdir üz döndərən? Kimdir təkəbbürlük eləyən? Soruşurlar ki, ey Allahın Rasulu, bütün ümmətin cənnətə girəcək. O cənnətə girməyənlər kimdir? Kim mənə tabi olsa cənnətə girəcək. Kim məndən üz döndərsə o da girəcək. O zaman Allah Rasulü sənə hədisi gələndən sonra, dəlil gələndən sonra sənə nə olub ki, Şafi belə deyir deyirsən, Malik belə deyir deyirsən, nə olub sənə? İmam Şafi rahimehullah buyurur ki, Allaha and olsun,
Şafi öləndən sonra da, həyatında da, ölümündən sonra da xatalarından tövbə edir. Xatalarından dönür. Allah Rasulunun kəlamını götürün. İmam Malik Rahimahullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu Nuhun gəmisi kimidir. Nuhun gəmisi necə idi ki, ona minənlər nicat tapdı. Minməyənlər boğuldu, minməyənlər batdı, boğuldu və o sünnəyə, Peyğəmbər sallallahu aleyhi və səlləmin o gəmisinə, sünnə gəmisinə minənlər nicat tapacaq. Minməyənlər isə həlak olacaq. Necə Nuhun qövmə həlak oldu. Hətta Nuh oğluma çağırdı. Dedi, ey oğlum, gəl min bizlə. Tabi ol. Nuh aleyhisselam gəmi düzəldəndə hamı ona gülürdü. Nuh aleyhisselam çünki gəmini quruda düzəldirdi. Və onlar da quru yerdə yaşayırdılar. Gülürdülər ki, sənə deyirdi, yalancısan. Sən elə həqiqətən də yalancısan. Burada su var ki, sən gəmi düzəldirsən. Həqiqətən sən məcnunsan. Və ona həqiqi iman edənlər mindi o gəmiyə. Lakin iman etməyənlər minmədi. Tufan gələndə isə artıq o dəhşəti görəndə oğlun çağırdı. Deyə oğlum, gəl sən də min. Dedi, mən dağlara çəkiləcəm. Dağlara çəkiləcəm, dağlar mənə qoruyacaq. Yəni, su ora qədər qalxa bilməz. Bilmir ki, yazıq, dağların da Rəbbi, suyun da Rəbbi, Allah Taala da o suyu göndərən, əgər həlak edəcəksə, həlak edəcək. Dağın başında da olsan, sıldırım qayanın içində də olsan. Və sünnə elədir. Sənə Peyğəmbər s.ə.v. yolu gələndən sonra, filan kəs belə dedi, o səhv eləyə bilməz, o şeyxdir, o belədir, o belədir, o da oxuyub. Deyəndə sən Nuhun oğluna oxşuyursan. Deyirsən ki, o məni qutaracaq. Və onun səhvi məni saxlayacaq əbədən. O səhv eləyib, indi baxarıq, alimdimi səhv eləyib, cahildimi səhv eləyib, alim səhv eləyibsə, o zaman onun əcri var. Amma cahil səhv eləyibsə, necə səhv eləyib? Təqlidlə mi səhv eləyib, bilə-bilə mi səhv eləyib? Sən niyə səhvin dalınca gedirsin? Ona görə Malik Rahimallah buyurur ki, Peyğəmbər s.ə.v-in sünnəsi Nuhun gəmisidir, ona minə necə tapacaq. Uca Allahdan gözəl adlarını istəyirəm ki, və gözəl sifətlərinə, uca sifətlərinə Allah təala bizi tohid və sünnə əhlinə eləsin. Bizi tohiddən və sünnədən uzaq salmasın. Bizi şirkdən və bidətdən uzaq salsın. Və bizi və xəstə müsəlmanları, o xəstə müsəlmanlar ki, onlar xəstədirlər, onların ki, yeməkləri yoxdur, onlara və bizə kömək olsun. Allah təala o yerdəki müsəlmanlar əziyyət çəkir. Allah təala onlara kömək olsun. Allah təala həmçinin müsəlmanların günahlarını bağışlasın. Estağfirullah və li və ləkum və səirul müslimin kulludan estağfirullah və ləğfurur rahim. İnnel hamdülillah. نحمده ونستعينه ونستغفره ونستهديه ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله محترم müsəlmanlar və bu xutbədən bizə çatan odur ki insan daima təvhidini düzəltməlidir və hər gün təvhidini təzələməlidir və hər gün Allahla münasibətini təzələməlidir və düzəltməlidir Və hər gün Peyğəmbər s.ə.v-lə münasibətini düzəltməlidir və təzələməlidir. Və arxayın olmamalıdır ki, o tohidi başa düşüb, heç vaxt ona tohid gələb, tohidə zərər, heç bir şey eləyə bilməz. Və ya sünnəni başa düşüb, sünnəyə zid heç nə eləyə bilməz. Əksinə, Peyğəmbər s.ə.v xəbər verib ki, şirk sahabələrinə xəbər verib ki, şirk sizin bədənivizdə qarışqa kimi gəzir. Və əgər sahabələrdə elə idisə, biz necə? Ona görə Allahdan istəyirəm ki, Allah təala bizi şirkdən və əhlindən qorusun, bidətdən və əhlindən qorusun, xəstə və yetim müsəlmanlara kömək olsun. Həmçinin borcu olan müsəlmanlara kömək olsun ki, Allah təala borclarını versin. Estağfirullah əli və ləkum və li səirul müslimin min kulli zəm. Estağfiru innəhu ğafurur rahim. Aqimussalam.